Türkiyə ərazisində keçiriləcək Annihilation Phonics 2021 beynəlxalq təlimində iştirak etmək üçün Konya şəhərinə uçuş edən Azərbaycan Hərbi Hava Qüvvələrinə məxsus helikopterdə baş verən cüzi nəsazlıq səbəbindən Giresun şəhərinə məcburi eniş edib. Müdafiə Nazirliyi mətbuat xidmətindən bildirilib ki, hazırda helikopterdə baş verən problemin aradan qaldırılması üzrə işlər həyata keçirilir. Sonra uçuş marşrut üzrə davam edəcək. Helikopterin ekipajı arasında xəsarət alan yoxdur. 3 taraftan geliyor. Sesi yine çekelim. 300 alalım. Tavşı yapıyor biliyor musun? Eskiden kilit Türk telefonlar oluyordu ya.